Məktəbə bu ev qədər yaxın ikinci bir ev yoxdur. Dəyərli izləyicilərimiz, qiymət də çox münasib bir qiymətdir. Kupçalı, 4 otaqlı Masazır qəsəbəsində yerləşən belə bir gözəl həyət evini sizə təqdim edirəm. Qazı, suyu, işığı, kanalizasiyası var. Marşrut dayanacağından hardasa 50-60 metrlik məsafədədir. 6 nömrəli məktəbdən də maksimum 60-70 metr olar ki, məsafədə yerləşir. Həyətyanı sahəsinə tam rahat avtomobillər daxil ola bilir. Yerdən kürsülü, hündür zirzəmi hissəsi var. Evin təmiri həqiqətən də çox gözəl, çox səliqəli bir təmiri var. Təmir indilərdə yekunlaşıb. Çox gözəl bir evdir. Bu evimizin giriş hissəsidir. Dəhlizin genişliyinə baxın. İkinci mərtəbəyə qalxan pilləkənləri monolit betondur. Üzəri qranit daşlarla üzlənib. Burada belə bir qardırob şkafı üçün ayrılmış hissəsi. Bu isə evimizin qonaq otağı. Təmir çox gözəl, səliqəli, yaxşı bir təmiri var. Həqiqətən də məktəbə də çox yaxın yerdə yerləşən həyət evidir. Bir daha da qeyd edim, təqdim etdiyim həyət evi Masazırda yerləşir. 6 nömrəli məktəbin tam yaxınlığında. Dayanacağı da çox yaxındır. Yerləşmə yeri çox yaxşı bir yerdir. Qiymət 107 min manatdır. Kollektor sistemi baxın burada yığılıb. Koridorun baş hissəsində yerləşir evin hamam otağı. Evimiz qoşa kubiklə inşa edilib. Yaxşı tikilişə malik olan bir evdir. Alıcı ilə satıcı arasında razılıq əsasında aksesuarlar quraşdırıla bilər. Bu hissədə yerləşir evimizin belə bir gözəl mətbəxi. Pəncərələrin hamısının qabağı açıqdır. Çox gözəl, işıqlı, fərah bir evdir. Fərqli bir, yəni pilləkən quruluşuna malikdir. Digər evlərdən seçilir. İkinci mərtəbəyə qalxdıqda bizdə burada yataq otaqlarıdır. Dəyərli izləyicilərimiz, əgər siz də həyət eviniz, mənziliniz varsa satışda bizə müraciət edə bilərsiniz. Satışına sizlərə köməklik göstərək Allahın izni ilə. Burada birinci yataq otağıdır. Bu hissədə ikinci mərtəbədə yerləşən ikinci sanuzel. Hər mərtəbədə dəhliz vasitəsilə otaqlar paylanılır. Bütün otaqların pəncərəsinin qarşısı açıqdır. Dəyərli izləyicilərimiz, baxın bu evimizin növbəti sonuncu yataq otağıdır. İndi isə mən sizə evin eyvan sahəsindən bu evin yerləşmə yerində çəkim. Burada bizdə bir neçə dənə ev var satışda. Yəni 2 mərtəbə 4 otaqlı evlərin içərisində ən ucuz təklif olunan evlərdən biridir. Baxın, məktəb də buradadır. Məktəbə çox yaxın yerdə yerləşir. İzlədiyiniz üçün sağ olun, salamat qalın. Sizin də satışda mülkünüz varsa, satışını bizə etibar edə bilərsiniz. Təşəkkürlər.